izleyicilerim, kanalıma hoş geldiniz. Bugün size çok lezzetli bir pizza reseptini çekip göstermek istedim. Bunun için evvelce 2 stekan ılık şekilde su götürürük. 1 çay kaşığı quru maya, 1 çay kaşığı şeker tozu elave edirik ve bir kadar gözlüyoruz. Yarım stekan bitki yağı, 1 yumurta, 1 çay kaşığı duz elave edirik ve karıştırırız. 4-5 stekan un götürəcəyik. Hələlik mən 4 stekanı əlavə edirəm. 5-ci stekanı isə vəziyyətə baxacağıq. Ehtiyac olarsa onu da əlavə edəcəyik. Unu əlavə etdikdən sonra yumuşaq xəmir alınana kimi yoğururuq. Mən 5-ci stekanı da əlavə etdim. Xəmiri yoğurduqdan sonra yarım saat ərzində dincəlməyə bırakırıq. Xəmir gəldikdən sonra xəmiri iki hissəyə böldüm. Bir hissəni bu tavamızda pişirəcəyik və yaymağa başlayırıq. Sizin tavanızın ölçüsünə uyğun olaraq siz də 2 və ya 3 tavada pişirə bilərsiniz. Xəmiri yaydıqdan sonra cəngəllə deşiklər açırıq ki, xəmir pişəndə çox qabarmasın və indi sobaya hardasa bir 10 dəqiqə pişməyə qoyuruq. İndi isə sosumuzu hazırlayaq. Bunun üçün 1 çay qaşığı tomat pastası götürürük və 2 xörək qaşığı su, 2 xörək qaşığı bitki yağı və kəkotu 1 çay qaşığı qədərində qarışdırırıq. Sosumuz hazırdır. 10 dəqiqə 190 dərəcəli sobada bir qədər xəmiri qızdırdıqdan sonra çıxardırıq və üzərinə hazırladığımız sosu çəkirik. Toyuğun döş ətini əlavə edirik. Zövqə görə, baxın, soğan da əlavə edə bilərsiniz, amma kimin soğandan xoşu gəlmirsə, məcburi deyil. Duzdan istifadə etməyəcəm, çünki qaynadanda döş ətinə duz vurmuşam, pendir də duzlu olur. Bir qədər təzə nanə də istifadə edə bilərsiniz. Və azca kaşar pendirindən istifadə edirik. Mozzarella pendirindən də istifadə edirik. Üzərinə yenidən pendir əlavə edirik. Hazırladığımız pizzanı 190-200 dərəcəli sobada 20-30 dəqiqə pişməyə qoyuruq. Əziz izləyicilərimiz, artıq pizzamız hazırdır. İndi isə kəsək. Siz də bişirin, afiyetle yiyin. Kanalıma abone olmağı unutmayın.